Bu gün qanunsuz erməni silahlı birləşmələrinin üzvləri tərəfindən Xocalı rayonunun Meşəli kəndində soyqırım törətməkdə təqsirləndirilən Xaçatryan Vaqif Tserkezov üçün məhkəməsi başlayır. Yasamal rayon məhkəməsinin inzibati binasında Bakı hərbi məhkəməsinin hakimi Camal Ramazanovun sədrliyi ilə məhkəmənin hazırlıq iclası keçiriləcək. İclasda təqsirləndirilən şəxsin və iş üzrə zərər çəkən 59 nəfərin anket məlumatları dəqiqləşdiriləcək. Qeyd edirik ki, Meşəli soyqırımı ilə bağlı beynəlxalq axtarışla olan Ermənistan vətəndaşı Xaçatryan Vaqif Tserkezovit bu ilin iyulunda Laçın sərhəd keçidməntəhəsinə saxlanılıb. Onun üzvləri bu cinayətkar dəstə 1991-ci ilin dekabr ayında Xocalı rayonunun Meşəli kəndində 25 nəfər Azərbaycanlını öldürüb, 14 nəfərə xəsarət yetirib. 308 nəfər Azərbaycanlının isə qanuni yaşadıqları yerdən dilərginsalublar. Ona qarşı cinayət məcəlləsinin 103-cü və 107-ci maddələri ilə ittiham elan olunub. Barəsində həbs qət-mükan tədbiri seçilib.